Badamla. Adı ve dadıyla. Tabii mineral sıfır suyu. Hörmətli izləyicilər, şad xəbər elə indicə gəldi. Aldığımız xəbərə görə hal-hazırda Xankəndidən mülki əhali, xüsusən də qadınlar və uşaqlar çıxarılır. Belə gözəl şad xəbəri sizə verməkdən qürur duyuram. Videonu bəyənib paylaşmanızı xahiş edirəm. Yeni Sabah xəbər verir ki, İzvestiyanın Xankəndidəki müxbiri məlumat verib. Müxbir artıq Şuşa şəhərinin Azərbaycana təslim edildiyini bildirib. O hazırda Xankəndidə olan jurnalistlərin şəhərdən çıxarıldığını qeyd edir. Səhərin ilk şad xəbəri. Buna hamı sevinəcək. Hörmətli izləyicilər, sizdən bu xəbəri bəyənib paylaşmanızı xahiş edirəm. Şərhə isə yaşasın Azərbaycan, düşmənə ölüm yazmağı unutmayın. Xocalı faciəsinin təşkilatçılarından biri, Ermənistanın sabiq müdafiə naziri general polkovnik Seyran Ohanyanın yaxın adamı mayor Vage Sirunyan məhv edilərək cəhənnəmə yollanılıb. Redaktor az xəbər verir ki, bu barədə Ohanyanın Facebook səhifəsində paylaşım edilib. Qeyd edək ki, hərbi cinayətkar Seyran Ohanyanın özü və oğlu da Artur ötən gün Azərbaycanın işğal altındakı Dağlıq Qarabağ ərazisindəki döyüşlərin gedişində yaralanıblar. Tezliklə cəbərmə xəbərlərin verərik inşallah. Cəbhənin Ağdam istiqamətində gedən döyüşlərdə Ermənistan silahlı qüvvələrinin bölmələrinə ciddi ziyan vurulub. Bu barədə Publikaza Müdafiə Nazirliyindən məlumat verilib. 62-ci Artilleriya Briqadasının 4-cü reaktiv divizyonunun atəşə tutulması nəticəsində bir BM-21 qrad yaylım atəşli reaktiv sistemi sıradan çıxarılıb. Şəxsi heyət arasında xeyli sayda gəbərənlər var. Yaralıların da olduğu bildirilir. Tezliklə hamısının gəbərmə xəbəri gələr. Zəngilanda və işğaldan azad edilmiş digər ərazilərə baxış zamanı əldə olunan materiallardan sübut edilib ki, Azərbaycan ordusu yalnız Ermənistan silahlı qüvvələri ilə deyil, həm də muzlu əcnəbilərdən ibarət hərbi qruplaşmalarla mübarizə aparır. Publikaz xəbər verir ki, bunu Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib. Düşmən bilməlidir ki, nə əcnəbi döyüşçülər, nə də hansısa könüllü dəstələr Azərbaycan əskərini durdura bilməz. Həyatda qalmaq üçün onların bir yolu var. Vaxt itirmədən silahı yerə qoyaraq döyüş meydanını tərk etmək, deyə Anar Eyvazov qeyd edib. Ermənistanın münaqişələrin həlli zamanı terrora üstünlük verməsi hamıya bəllidir. Yeni Sabah xəbər verir ki, Ermənistanın PKK qruplaşmasına üzv olan yezidlərin xidmətindən yararlanması ilə bağlı görüntülər üzə çıxıb. Onlar terrorçular kimi Azərbaycan ordusu ilə döyüşə cəlb olunur. İrəvanın taktiki və strateji səhvlərinə görə erməni hərbiçilərin indi Ağdam və Stenepanakertdə geri çəkilmək üçün yolları bağlanıb. Vəziyyət kritik həddə yaxındır. Bakı isə sərfəli mövqeydədir. Azərbaycanın dronları erməniləri dalana dirəyib. Axaras xəbər verir ki, bu barədə qondarma dırnaq arası rejimin keçmiş müdafiə naziri Igor Steklov NSN-nin efirinə danışarkən deyib. Məsələ bir neçə həftə sürəcək. Ermənilər Şuşanı saxlaya bilsələr belə, yeni ildən sonra Ermənistan ordusu darmadağın edildiyi üçün hərbi əməliyyatlar dayandırılacaq, deyə o bildirib. Fransanın Le Monde qazeti Şuşada gedən döyüşlərdən yazıb. Yeni Avaz xəbər verir ki, Le Monde-də yayımlanan məqalədə ermənilərin artıq Şuşanı tərk etdiyi bildirilir. Şuşadakı erməni hərbiçiləri darmadağın edildi. Hərbi təcili yardım maşınlarının arxasında üst-üstə yığılmış onlarla yaralı Xankəndiyə aparıldı. Qalanları isə mübarizəni davam etdirməyin mümkünsüz olduğunu bilərək geri çəkilməyə başlayıblar. Bugün ermənilərin Şuşanı boşaltdığı bildirilir. Şuşa döyüşü
6 noyabrdan etibarən Azərbaycan qüvvələrinin xeyrinə döndü, deyə bildirib. Azərbaycan ordusunun uğurlu hücumları fonunda ciddi itkilərə məruz qalan Ermənistanda siyasi vəziyyət də sürətlə mürəkkəbləşməkdədir. Yeni Sabah xəbər verir ki, sabiq Xarici İşlər Nazirinin rəhbəri Tofiq Zülfüqarov vətən müharibəsinin mövcud durumu ilə yanaşı düşmən ölkədəki siyasi vəziyyət, Rusiya faktoru və proseslərin gələcək inkişafı perspektivlərindən danışıb. Paşinyan rejiminin əsas məqsədi ondan ibarətdir ki, Rusiya pərəst siyasətdən qərb pərəst siyasətə dönüş yaratsın. Hesab edirəm ki, artıq bu ssenari həyata keçirilir. Bugün hərbi əməliyyatları davam etdirməyə səy göstərən Paşinyan istəyir ki, Ermənistan ictimaiyyətində belə bir fikir formalaşsın ki, Rusiya pərəst siyasətin heç bir perspektivi yoxdur. Digər tərəfdən isə daxildəki müxalifəti, xüsusilə də Rusiya pərəst müxalifəti 5-ci kolon adlandırıb, siyasi səhnədən uzaqlaşdırsın. Əsas strategiyası bundan ibarətdir. Rusiya Federasiyasının prezidenti Vladimir Putin Fransanın dövlət başçısı Emmanuel Macronla telefonla danışıb. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Qeyd edilir ki, dövlət başçıları Dağlıq Qarabağda münaqişəni müzakirə ediblər. Prezidentlər Qarabağda Rusiya Federasiyasının və Fransanın, o cümlədən ATƏT-in Minsk qrupu çərçivəsində vasitəçilik səylərinin davam etdirilməsini təsdiqləyiblər. Son bir ayda Ermənistan hakimiyyəti uzun illər boyu Dağlıq Qarabağ və ətraf rayonlarda zorla yerləşdirdiyi mülki insanlara yalan vədlərlə aldadaraq orada qalmalarını təmin etməyə çalışırdısa, indi demək olar ki, faktiki olaraq Xankəndi və digər ərazilərdə mülki erməni qalmayıb. Bu fikirləri publikaza açıqlamasında politoloq Şəbnəm Həsənova deyib. Cəhbədə məğlubiyyətə düçar olan Ermənistan tərəfi kibermühitdə uğursuz təxribatçılıq əməllərini davam etdirir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyindən verilən məlumata görə, düşmən bu dəfə də şəffaflıq məqsədi ilə müxtəlif illərdə keçirilmiş seçkilərdə elektron formada açıq şəkildə yerləşdirilmiş seçici siyahlarımızdan istifadə etməklə saxta şəhid siyahları hazırlayıb. Belə ki, düşmən tərəfindən yaradılan saxta saytda açıq seçici siyahlarında olan seçicilər cəbhədə döyüşən əsgərlərimiz kimi qələmə verilir və saxta nömrələrdən vətəndaşlarımıza SMS göndərilərək şəhidlər haqqında məlumat əldə etmək üçün bu sayta daxil olmaları istənilir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Elektron Təhlükəsizlik Xidməti bildirir ki, bu məlumatlar həqiqəti əks etdirmir. Məqsəd əhali arasında qorxu və təşviş yaratmaqdır. Vətəndaşlardan yalnız rəsmi mənbələrdən verilən məlumatlara etimad etmələri, tanımadığı xarici nömrələrdən gələn zəng və mesajlara cavab verməmələri, həmin mesajlarda göstərilən keçidlərə daxil olmamaları, həmin nömrələri bloklamaları və mesajları spam olaraq şikayət etmələri xahiş olunur. Həmçinin vətəndaşlardan xahiş olunur ki, bu kimi hallarla üzləşdikdə vur.az saytı və ya reports.az elektron poçt ünvanı vasitəsilə elektron təhlükəsizlik xidmətinə müraciət etsinlər.